Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Sizə bugün Xırdalan şəhərində Prospekt yoluna yaxın Kristal 2-nin yaxınlığında belə bir 3 otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimizin həyətini çəkdim. Kürsülü evdir. Daxil oluruq evimizin içərisinə doğru. Evə daxil olduqda belə bir dəhlizi qarşılayır bizi. Burada sağda yerləşir hamam sanuzerimiz. Evimiz əşyalı satılır. Bura evimizin qonaq otağıdır. Belə bir qonaq otağımız var. Burada yerləşir evimizin mətbəxi. Bura evimizin yataq otağıdır. Burada isə yerləşir evimizin ikinci otağı. Üzr istəyirəm, üçüncü otağı. İki yataq otağıdır, bir qonaq otağı. Qaz, su, işıq daimidir. Start qiymət 59 min manatdır. Real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın. Ətraflı məlumat verək. Sağ olun, salamat qalın.